İkisi az yaşlı olmaqla ailəsinin 5 üzvünü amansızlıqla qətlə yetirməkdə ittiham olunan Əhməd Əhmədovun cinayət işi üzrə ilk məhkəmə baxış iclası keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Səbinə Məmmədzadənin sədrliyi ilə keçirilən prosesdə dövlət ittihamçısı təqsirləndirilən Əhməd Əhmədovla bağlı prokurorluğun göndərdiyi qərarı elan edib. Qərarda təqsirləndirilən şəxsin hadisəni anlaqsız vəziyyətdə törətdiyi və onun hazırda psixi xəstə olduğu bildirilir. Buna görə də prokurorluq Əhməd Əhmədovun cəzadan azad edilib ixtisaslaşmış müalicə müəssisəsinə köçürülməsini məsləhət görüb. Daha sonra hakim Səbinə Məmmədzadə Əhməd Əhmədovdan özünü təqsirli bilib-bilməməsini soruşub. Əhməd özünü təqsirli bilərək cinayəti anlaqsız vəziyyətdə törətdiyini deyib. Məhkəmədə sərbəst ifadə verməyinə gəlincə isə o bundan imtina edib. Növbəti proses iyulun 23-nə dək təxirə salınıb. Xatırladaq ki, ailənin 5 üzvünün qətlə yetirilməsi ilə nəticələnən dəhşətli hadisə 2024-cü ilin fevralında baş verib. 25 yaşlı Əhməd Əhmədov valideynlərini, 9 yaşlı qardaşını, bacısını və onun az yaşlı qızını xüsusi amansızlıqla öldürməkdə ittiham olunur.